Növbəti qonağımız çox maraqlı bir insandır, istedadlıdır, idmançıdır, kaskadördür, gənclərlə bərabər özü də aktor kimi çəkilir. Sayın Fərhad gələcək. Fərhad. Buyursun, gəlsin, xoş gördük. Bayramınız mübarək olsun. Sağolunuz, xeyir olsun, bayramınız mübarək. Xoş gördük, necəsiniz? Gəlin, burada dayanaq. Necəsiniz, xoş gördük. Sağolunuz, sağolunuz. Yeni Trendlər və Gənclər Forumunda biz sizi görmüş olduq. Çünki orada gənclərimiz iştirak edirdilər. Bu forumda müzakirələr gedirdi, çıxışlarımız var idi. Fikirlər söyləyirdi, yeniliklərlə bağlı fikirlərimiz var idi. Hansı fikirlərimiz oldu gənclərimizə? Əslində, orada forumda təkliflər nazirə olundu. Təbii ki, bu da gənclər üçün fayda olan bir təklif idi. Qısa bir xatırlatma verim də, Gənclər və İdman Nazirliyi ilə görüş keçirilmişdi, onların təşkilatçılığı ilə və nazir orada əyləşərək gənclərin fikirlərini öyrənirdi və həmin o söhbət həmin o forumdan gedir. Bəli, yəni mənim fəaliyyət istiqamətimi də hər halda bilirsiniz, həm filmdədir, həm ənənəvi döyüş növləri, atlı oxçuluqdur, ənənəvi oxçuluqdur, atlı güləş filmi, bu kimi. Biz bunları əslində filmdə eləyirdik. Sonra həm gördük ki, filmlərimizdə də bunlar yoxdur. Biz daha çox xarici filmlərdə iştirak eləyirik, Tom Rees filmində, başqa-başqa bu cür filmlərdə iştirak eləyirik. Azərbaycanda bu film üçün kadrlar da yoxdur gənclər arasında. Fikirləşdim ki, Alperen Qədim Türk Döyüş Mədəniyyəti Mərkəzi olaraq biz bunu gənclərimizə artıq bir təbliğatını apararaq ki, gəlsinlər ən azından bizim... Biz açıq bu kommersiya məqsədinə yaralan bir mərkəz deyil. Biz sadəcə bunu istəyirik ki, necə ki, könüllülər. Biz də bunu könüllü olaraq, yəni gəlsinlər, öyrənsinlər ki, bizdə atlara fobiya var insanlarda, ox ata bilmirlər, qılınc döyüşünüzə. Yəni, mən ümumiyyətlə... Sizi hamınızı dəvət edirəm. Sayın gənclərin marağı nə dərəcədədir? Yəni ki, bax, bu forumdan qabaq da gənclər müraciət edirdi. Nə dərəcədə idi? Əslində, gənclərin marağı var, sadəcə biraz biz o gücümüz çatmır onu dövlət səviyyəsində motivasiya eləməyə. Yəni, geniş imkansı var. İndi biz bunu motivasiya edirik hal-hazırda, çapış edirik. Bəli, çox sağ olun ki, dəvət elədiyiz. Biz həmçinin bu növləri və təbii ki, müasir döyüş növlərini Azərbaycan filmlərinə gətirmək istəyirik. Çünki bizim sahəmiz action janrıdır. Biz istəyirik ki, həmçinin döyüş, idman, bu növləri filmlər vasitəsi ilə də, necə ki, biz Bruce Lee Vandama baxıb gəlib idmanca olmuşuq. Artıq indi qoyanlar bizə baxsınlar. Tam da zamanında bu işə başlanmışsınız və çünki bilirsiniz ki, kino industriyasında doğrudan da Azərbaycan filmdən söhbət gedir. O qədər böyük bir ilərləyiş var ki, artıq dünyanın bir çox möhtəbər festivallarında iştirak edirlər və hətta bəlli bir yerləri qazanırlar, qalib olaraq qayıdıb gəlirlər. Bu, bizi çox sevindirir. Və dediyiniz, elə bax, bu bütün idman növləridir, elə deyilmi? Bəli, ənənəvi idman növləridir. Bir məqamı xüsusilə vurğulayacağım ki, deyim sizə, bax, danışdınız tarix filmlərdən, Tom Rees-dən danışdıq ki, artıq bu dünyada ən məşhur... Bu yaxınlarda bizdə Atabəylər yedir Azərbaycan televiziyasında və bilirsiniz ki, bu Atabəylər serialı uzun, serialı bir serial təqdim olunur, tariximizdən danışacaq bir seri olur və hal-hazırda həmin o serialın yaradcı heyəti də çox güman ki, yəni ki, bizi izləyirlər və yəni orada təbii ki, at çapmalar var, ox atmalar olacaq, çünki özündə böyük bir tarixdir. Yenə də sizə müraciət edə bilərlər, sizin komandanıza. Müraciət olub artıq. İndi Atabəylərdə hal-hazırda hazırlıq prosesi gedir deyə istəmaçlarımız. Ola bilsin ki, indi hər hansı bir bu dəqiqələrdə dəqiq bir qərar verilmir, amma ki, biz tam olaraq hazırıq Atabəyləri təqdim etməyə, bu bizim tariximizdir. Biz də onu səbirsizlik gözləyirik, çünki həqiqətən də möhtəşəm bir çizim var idi. Layihələr, tarixi filmlər özü bilir ki, çox çətin ərsəyə gələndi. Biz bu layihə başlayandan ilk gündən layihədəyik. Müəyyən səbəblərə görə biraz gecikmələr olur. Yəni, tam çünki Azərbaycanda film istehsalı bəzi illər oldu ki, orada... Deyim sizə indi hansı mərhələdir, mən onu dəqiqləşdirmişəm. Çünki hal-hazırda Azərbaycanın bir çox bölgələrində fəaliyyət göstərən aktorların seçim mərhələləri gedir. Seçim mərhələsi də Bakıda olduğuna görə, məsəl üçün də Mingəçevirdən, Gəncədən və yaxud Lənkərandan hər yerdən aktorlar dəvət olunur, sonra onlar yola salınır, başa üstü seçim mərhələsi getdiyinə görə... Çünki böyük bir maştabda bir işdir və həqiqətən... Bu elə başlangıcdır. Vandam, Bruce Lee, yəni ki, bizim də öz qəhrəmanlarımız var, onların hər birini tanımalıyıq və el arasında mənə də elə Vandam deyirlər, bunu mənə belə deyirik. Oxşarlığımız var biz. Bəli. Sizin fikirlərinizi öyrənək. Buradan gənclərimizi dəvət edək, nə edək, necə edək? Siz çox gözəl məqama toxundunuz. Bizim də məqsədimiz odur ki, yəni, indi biz müharibədən qalib çıxmışıq, buna qədər nə olub, o başqa. Biz artıq
canlı qəhrəmanlarımız var və bizim üzü ağ artıq dünyaya qəhrəman təqdim eləyəcək belə deyək, imkanlarımız var ki, yəni artıq başqa bir studiyaların uydurma qəhrəmanlarına baxmasınlar və öz qəhrəmanlarımıza oxşamaq istəsinlər uşaqlar. Yəni biz də istəyərik ki, orada bizim əskərlərin necə ki biz eşitmişik və bizə danışıblar döyüşdən qayıdan dostlarımız o səhnələri müəyyən qədər filmlərə gətirək, canlandıraq. Yəni artıq bu Rambo filan bunlar uydurma qəhrəmanlar yox. Realda görüb. Bu dünya bizim öz qəhrəmanlarımız olsun. Nə bilim? Mən elə buradan çağırış edirəm ki, Sahil Fərhadın elə Instagram səhifəsinə baxsanız, əmin o dediyi qəhrəmanlıqları görmüş olarsınız. Actionları, hər birini görmüş olarsınız. Sahil, təşəkkürlər gəldiyin üçün. Minnətdaram. Biz istədik ki, o forumdan qısaca da olsun fikirlərini səsləndirəsən, bir çağırış da edək ki, bu sahədə üzrə bizdə hal-hazırda inkişaf mərhələsi başlayıb və Sahil ilə əlaqə saxlı bir suallarınızı ünvanlaya bilərsiniz. Biz istədik ki, elə Sahilin simasında bütün gənclərimizi buradan bir da salamlayaq.